Şahbulaq dağına çıxan yol. Məşhur Kalyer Qasımının dağçasına. Yuxarıda qala olan yerə gedirik. Olmuş o qala. Həmin o qalanın yuxarıdakı qala gözətçi məntəqəsidir ki, hər yer görsənir. Düşmən qoşunları gəlib eləsə, onu uzaqdan görə bilsinlər. Bak bizim vaxtımızda, bak o, bura kareldir, bak kubikleri kəsiblər bilə. Ha, belə karel. Ha. Qasım karel buradır, yox. Yox, bunun hamısı Qasım, yer yox idi. Əvvəllər burada karel olmuyor. Bu inanırsan ki ya mənim yadıma gəlmir. Bu yadıma gəlmir. Fərruh dağı içərisi dumanlı olan bu dağ hamam buradır. Hamam buradır, ha. Bura hamam idi. Qaxlamaz burada keçibi. Bura bir gözəl cənnət yeridir. Dağların mövqeyi. Şahbulaq kəndi. Dağın başındakı həmin bax bu qala mənim uşaqlığım burada keçib. Bu qalanın görkəmi belə heç vaq olmuyor. Xas. Bax bura Çullu dağıdır. Çullu dağı. Dağın ətəyindəki o göl durur. Orada Çullu kəndidir. Çoban dağı Çullu kəndi. Arxa tərəfi Rəhmətli Raqıboğlu, Raqıb Orucoğlu'nun kəndidir, cinli. Mollalardır, kürtlərdir, əlağalıdır. Ora Qızılı kəngərisidir. Bura bizim həmin o məşhur 1751-ci ildə tikilmiş Pənahəli xanın dövründə olan qalanın Şuayda məntəqəsidir, amma hər yerdə ermənilər öz xaçların yerləşdirilir və qalanın formasına dəyişdirilir. Hətta qapının üstündə də qala xaçı var. Əslində, burada heç bir xaçı da olmuyor. Bütün dəyişdiriblər formasını. Ha, bura ermənilər tərəfindən seçiblər. Ha, buranı da xaraba günə qoymuşuq. Gedin. Gedin keyf eləyin. Ordumuzun yendirdiyi zərbə. Ha, bu Tərnöyü kəndi. Sonradan yaratdıqları gölü yerin dəyişdikləri həmin yerdir. Ağdam, Ağdərə trası. Magistralı. Açıcam olmalı orada. Bulaq var. Bugün ayın 29-u noyabr 2020-ci il.
Əla. Əla. Döyüşləri ermənilər bax buradan idarə edirmişlər. Buradan döyüşlər idarə olunurmuş. Ya bunların bunkeriymiş. Ne oldu bəs Paşinyan bunker tikirdin? Ha? Gölün yeri buraydı. Kətdən heç nə qalmayıb. Kətdən heç nə qalmayıb. Heç nə. Ayın 29-u Noyabr 2020-ci il kolon. Yandırıb çıxıb kolonu ermənilər. Gidək indi evimizə doğru. Bizim ev baxmalı. Gidək. Allah Məhəmməd ya Əli. Bu cığırla gedirdik. Hələ ki cığır yerində qalıb. Yəqin ki, ermənilər də buradan istifadə edib deyən, yoxsa qalmazdı. Bax, belə bir tranşey qazılıb burada. O vaxtı belə bir şey yox idi bizim kənddə. Bax, bu turba da yox idi. Boru. Burada belə buraları qarış-qarış tanıyıram. 15 il burada boş yerə yaşamamışam. Bütün cığırlara belədən buranın. Səhv eləmirəmsə bura Avdilərli dayıgilin evidir ya da Sehri xalagilin evidir. Bu Akif müəllimgilin evi olmalıdır, Sərmayə müəllimin. Akif dayı, Sərmayə müəllimə. Bu dirəklər bizim vaxtımızdan qalan dirəklərdir. Bura kimin eviydi? Hə, bəyək ki. Bütün yol, iz hamısı dağılıb. Köhnədən bir xatirə. Ancaq xarabalıq qalıb. Yenə salamat bax bu evdir. Ora səhv eləmirəmsə kafeydir. Qəmbər kişi gilin. Sürünçək daşın aşağıdan görünüşü. Bax, buraları ermənilər belə görəşən kimi eşiblər. Bura Fəxrəddin əmiyin evidir. Bax, bu evdir. O, hamamdır. Hamamın divarı qalıb. Burada da damları var idi. Bura dam idi. Anar, Mahir, İmran, Roza bacım. Tanıdınız. O ev. Amma tanımadım. Çox dəyişiklik var, adam tanıya bilmir. Bura da bizim evdir. Ana, bizim evdir bura.
Bu da bizim qalamız. Düşək indi görək bulaqdan nə qalıb. Burada çox dəyişiklik olub. Demək olar ki, o daşın gözündən qulaq çıxırdı. Orada dəqiq yadımdadır, indiyənə qədər 27-li keçməyinə baxmayaraq. Həmin yerdir. Daşın gözü bax buradaydı. Burada daşın gözü var idi. İçində daşı balıqlar da vardı hətta. Buradan su qaynayıb çıxırdı. Bu da həmin o suda bitən qıcı dediyimiz otlar. Məşhur Xurşudbanın ətavanın dediyi məçid. O ermənilərin ki qızları var idi ha. Buralarda bir-birinə su səfi oynayırdılar. Həmin yerdir bura. Həmin yerdir. Ordumuzun sayəsində, xalqımızdan ordumuzun həmrəliyi sayəsində məhv elədik onları. İki qovan kimi qovduq həqiqətən də. Həmin yerlərdir. Burada bir pavilyon var idi. Yadınıza gəlirsə, pavilyondan heç nə qalmayıb. Nazim işlədirdi bu pavilyonu. Cəlil dayının yeznəsi. Kürəkəni, kürəkəni. Nazim, sənə salam olsun, qardaş. Yaxşı yağış yağır. Xurşudbanın ətavanın vaxtına tikildiyi məscid. Məscidin içidir. İçinə girirəm. Görürüm, şərəfsizlər nə yazıb bura. Royal Spring. Onların hamısı kəsib tutulayacağım. Köpək uşağı bilir. Hamısı kəsib tutulayacağım onları. Orada heç nə ermənidən iz qala bilməz. Çünki bu kətdə bir dənə erməni yaşamayıb. Gözəl şanlı bayrağımıza bak, qurban olaram sənə. Qalxaq qalanı ziyarət eləyək. Sonra gedim atamın qəbrinə. Buradan Ağdam uşaqlarına. Hamısına salam olsun. Şahbulaq cəmaatına. Tərnöy cəmaatına. Bütün Ağdam kəndlərinin hamısına salam olsun. Bir dənə normal yaşayış qalıb Qızılı kənd gərisində. Qalan hər yer xarabadır. Bu da bizim dostumuz, adını çəkmək istəmirəm. Qala, gözəl qala. Bütün cəmatımıza salam deyirəm. Şahbulaq kəndidir. Burada məşhur Şahbulaq qalasıdır. 1751-ci ildə Pənahalı xanın vaxtında tikilən bir qanadır. Bura tiqə hərəkət deyil, köpək uşağı. Bura Şahbulaq, Ağdamın Şahbulaqı. Tarixi 1751-ci ildə əmələ gələn Şahbulaq kəndidir bura. Baxın kəndə. Qalıya. O qədər kəndə qasası yazmışam, tövşüyləmi. Qalamızın girişi. Ha, gözəl qala. Qurban olaram sənə.
Bizim hemen o kəndə getdiyimiz, məktəbə getdiyimiz hemen bax bu yorkalı yorkalar durur. Məktəb niyə qabaqdır? Yorka. Hədə iki bir kəndi bir məktəbi var idi. Həmin bu piyada körpüsü. Həmin o kanal. Rəhim, kanal buradır. Keçəcəm, taxtası yoxdur, keçəcəm ama. Kanalda az da olsa su var. Həmin bizim məktəb. Havada yağıntı var. Onun için çekiliş biraz yaxşı düşün. Bir yana bak bu ev salamat kalıp yadımda diye kimin eviydi. Buradan bütün sinif yoldaşlarıma Seymur, Ceyhun, Rasim, İlgar, Vugar, Hafiz, Şirin, Terane, Etrabe, Allah Zöhrab'a rahmet eylesin. Zöhrab, kəbri nurla dolsun. Sinif yoldaşlarımızdır. Hamısına salam olsun. Seymur benden bir xahiş etmişdi. Gidim oradan onların evlerini çıkacağım indi. Hemen bizim o kanal. Bizim kendimizin görünüşü. Dağın başındakı qalanın formasını kilsə halına gətiriblər. Bu da kolon. Seymur, xüsusi olaraq gəlmişəm bura. Amma qaranlıq düşür. Bütün hamıya salam olsun. Bütün sinif yoldaşlarımıza, kəndçilərimizə, ellərimizə, hamısına salam deyirəm. Şahbulaqdan. Düzlüyündə hal-hazırda Tərnöçün ərazisindəyəm. Hərə bir şey deyir. Burada Tərnifitdir. Xərtələrdə amma Tərnoid gedir. Başa sala bilmirəm ki, Ermin Ruslarda əhər formadına görə Tərnoid deyirlər. Burada Tərnoid kəndidir. Həmin o vaxtı Əlifin dişlediği bir yarımçıq dikili vardı, kalmıştı. Həmin yerdi. Burası yəqin Ədil Dağcının evidir. Səhv eləmirəmsə. Bu da o vaxtı tikili var idi. Əlifin tikilisi. Yarımçıq qalmışdı o vaxtında. Həmin yer oxşuyur. O isə qabaqda Dərnöyüt kəndidir. Allah bu günləri mənə qismət elədi. 29-u Noyabr 2020-ci il gəlib kəndimizin xarabı da olsa görməyini Allah mənə qismət elədi. Evimizi gələb axır ki tapdım. Evimizdən qalan budur. Həmin o bax o sürüşkən daş deyirdi əvvəllər. Bura bizim evdir. Bura bizim ev olub. Heç nə qalmayıb evdən.
Görüşen kimi işiblər buraları. Dağların hamısını. Fahrəd Nəmginlidir. Qalamudur. Heç nə qalmayıb. Ternöyətə gedən yol. Bax, görürsünüz ki, kanal quruyub. Həvə göl keçirdilər o tərəfə, bu tərəfə. İndi yenə göl yoxdur. Göl yoxdur. Məktəbə gedən yol. Ternöyət məktəbinə. Burada Bakı dayının sexi var idi. Heç nə yoxdur. Şahbulaqla Ternöyətin qəbirsanlığı. Ternöyət qəbirsanlığı. Burada Ternöyət! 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 Sənə qurban olum hayatı. Bax, bura tamam deyəmişsin. Bura tamam deyəmişsin. Və hem burada dağılıb. Bunu Ağdam kəndimiz şəhidləri idi. Mübarizin yavərin qəbirləridir. Allah sizə rəhmət eləsin. Bayram! Ve iyun ayının 29-u. Ver mənə. Basdım mən səni çək. Ver mənə. Çək videosu da. Hə. Allah rəhmət etsin qəbrindən dözü. İlqar atasının qəbrinə bayraq sancır. Azərbaycan bayrağı. 28-ci sonra. Bayrağı təmiz aç. Allah rəhmət etsin qəbrindən dözü. Abi sen ruhu necə şad oldu İlqa. Allah rəhmət etsin. Allah rəhmət etsin. Bütün ölənlərə Allah rəhmət etsin. Şəhidlərimizə rəhmət etsin. Qəbirlərinə var olsun. İnşallah sağlı ola gələ qəşən düzəldərsən bura. İnşallah başlaşı bu. Atamın 28 ildən sonra qəbrinin başında Azərbaycan bayrağını dalğalandırdım. Çox xoşbəxtəm. Bunun üçün dostumuz Rəhimə rütbəsin vəzifəsini şəxsən demək istəmirəm. Ona minnətdaram bir ömür boyu. Bir ömür boyu. Bəli. Elə bayraq düşsün, biraz bəyən dur. Allah sağ ol, var ol. Amin, hamımızın. Qəbrin nurla dolsun, qəbrin nurla dolsun. Qəbrin nurla dolsun. Allah görüb çox sevinəcək.